Salam, hər vaxtınız xeyir olsun, real tamaşaçılarımız. Yəni ki, məlumatınız var, bugün parlamentdə hökumət 2017-ci illə bağlı hesabat verəcək. Ümumiyyətlə, ötən ildə biznes sektorları necə işlədilər? Geriləmə baş verdi, irəliləşdirilər baş verdi və yaxud da ümumiyyətlə, hökumət effektiv işləyə bildimi? Bizi maraqlandıran sualları həmkarım, FedAz saytının redaktoru, biznes jurnalist Əli Əhmədovla müzakirə edəcəyik. Əli, xoş gəlmişsin. Təşəkkür edirəm verdiyiniz dəvətinizə görə və sizə də yeni fəaliyyətə başlayan Real TV-nin bütün kollektivinə uğurlar arzu edirəm. Təşəkkür edirəm, çox sağ olun. Əli, əslində ötən il nəticələr artıq bəllidir. Bu hesabatın müzakirəsi səncə lazım idi mi? Və bəlkə də ənənəvi xarakter daşımırmı səncə? Elə məhz ənənəvi xarakter daşıdığına görə artıq mart ayında hökumət onunla bağlı 2017-ci nəticələrlə bağlı hesabat verir. Həm 2017-ci nəticələri, həm də öz fəaliyyətinin nəticələri ilə bağlı. Əslində 2017-ci nəticələri prezidentin sədrliyinə Nazirlər Komitəsinin iclasında adətən yanvar ayında müzakirə olunub, bu ildə bir olubdu. Və orada bütün problemlər açıqlanıb. Buradakı hesabatda isə daha çox məqsəd müzakirə xarakteri daşıyır ki, yəni məsələ bir tərəfli olmasın. Yəni danışdıq, belə oldu, getdik. Amma burada artıq parlamentdə müzakirə gedir, deputatlar öz fikirlərini bildirə bilərlər. Bu ənənədir. Bir neçə il bundan əvvəl tətbiq olunan ənənədir. Amma fikrimcə yaxşı olardı ki, hesabatdan əvvəl, məsələn bir ay əvvəlcədən bu bir elan olsaydı, bütün ictimaiyyətə ki, və belə bir format olsaydı ki, istənilən şəxs hökumətə olan suallarını ünvanlaya bilərdi ya parlamentə, ya hökumətin özündəki bir quruma ki, parlamentdəki müzakirələr zamanı deputatlar necə ki sual verirlər, əhalidən gələn suallar da qruplaşdırırlardı, ən çox təkrarlanan suallar belə. Əhalini maraqlandıran məsələlərə birbaşa cavab verirlərdi. Yəni, əhali özü də bilərdi ki, o maraqlandıran məsələlərlə bağlı hansı işlər görülübdür. Təxminən, bax, jurnalist olaraq təxminən neçə gün bundan əvvəl bildin ki, belə bir hesabat olacaq? Biz bilirdik ki, ümumiyyətlə bilirik ki, mart ayında həmişə hesabat olur. Söhbət gedir ki, onun hansı həftəsi, hansı gündən gedir. Amma harada bir 10 gün əvvəl bildik ki, belə bir hesabat olacaqdır. Əli, mənim üçün maraqlıdır. Bax, ötən ilin iqtisadiyyatına baş verən hansı məqamı, əsas məqamından söhbət gedir, qeyd eləmək olar? Bax, ən əsas məqamlardan birini. Ötən il baş verən əsas məqamlardan biri, biz iqtisadi sahəni izlədiyimizə görə iqtisadi sahəni deyirik. İqtisadi sahədə baş verən dəyişikliklər oldu. Hökumət müxtəlif sahələrdə, deməli, sahibkarlıq üçün şərait yaradacağını elan etdi. Bəzi sahələrdə artıq başladı addımlar atılmağa. Məsələn, zəmanət fondu yaradıldı. Bu fondun əsas funksiyası ondan ibarətdir ki, sahibkarlar kredit götürəndə bəzən banklar onlara kredit vermirlər. Deyirlər ki, sənin imkanın olmayacaq bunu qaytarmağa, etibar eləmirlər. Zəmanət fondu, hökumət onlara deyənməz ki, banklara, siz hökumət ona kredit verin, o öz puludur. Təbii, təbii. Ona görə hökumət belə bir zəmanət fondu yaratdı ki, əgər hansısa sahibkar hökumətə lazım olan, ölkəyə lazım olan sahəyə pul qoyursa və ona kredit lazımdırsa, götürəndə krediti qaytara bilməzsə, həmin zəmanət fondu ona dəstək verəcəkdir. Yəni, onun kreditlərin qaytarılmasına kömək eləyəcəkdir. İkinci mühüm dəyişikliklərdən biri, ölkədə baş verən dəyişikliklərdən biri vergi sektorundan baş verdi. Ümumiyyətlə, hələ ilin əvvəlindən vergi xidməti indiyə qədər öyrəşmədiyimiz bir iş rejimində gedirdi. Yoxlamalar azalmışdı. Demək olar ki, yoxlamalar aparılmadı, amma eyni zamanda büdcə doldurulmalıydı. Bu məsələ baş verdi və o da belə alındı ki, dekabrın artıq əvvəlində vergilər nazirinin dəyişməsi ilə başa çatdı. Və bu dəyişiklik təkcə kadr dəyişikliyi kimi yox, ümumiyyətlə bu sahəyə baxışın dəyişməsi kimi qeyd eləmək olar. Əli, bax, az əvvəl kreditlərə toxundunuz. Təbii ki, hökumətin konkret olaraq təsir mexanizmi yoxdur. Sən demişdən, özəl şirkətdir, daha doğrusu sektordur, bankdır, öz puludur, özünün maraqlarına uyğun şəkildə bunu xərcləyə bilir, istifadə edə bilir, təyinat üzrə verə bilir. Səncə bu banklərin kredit verilməkdə o qədər də maraqlı olmaması son bir ildə konkret desək, xırda biznesi hansı təsirini göstərə bilir? Mən məsələyə başqa tərəfdən baxıram. Yaxşı, çox vacib məsələyə toxundunuz. Kənardan doğrudan da belə görsən ki, banklar kredit vermək istəmir. Bankların bu dəqiqə 6 milyard dollar pulu var ki, onlar kredit kimi yatıra bilmirlər. İstəyirlər kredit verməyə. Təbii ki, əlbəttə. Məsələ nədən gedir? Birincisi, layihələr azdır. Buna toxunacaq sonraki suallardır. İkinci məsələ ondan ibarətdir ki, etibarlı kredit götürüb qaytara biləcək sahibkar azdır. Daha doğrusu, layihələrin azlığından daha çox burada risk məsələsi məncə önə çıxır. Həm risk azdır. Yəni ki, məsələn, 100 dənə layihə varsa, 100 dənə olmalıdırsa, indi var 20 layihə və onun onu risklidir. Yəni, bank baxır ki, kim bank kredit götürüb qaytara bilərdirsə, onlar artıq götürüblər krediti. Yəni, qalanları riskli adamlardır. Bank da istəmir ki, verib sonra bunları axtarsın ki, bunları gətirin, pulu qaytarın.
Yəni belə. Çünki bir neçə il əvvəllər baş verənlər ki, kreditlərin qaytarılmaması, problemlərin yaranması onlara yaxşı bir dərs olubdur. Hökumət özü maliyyə bazarlarına nəzarət paratasının xətti ilə bu sahəyə bir nəzarət mexanizmi yarandı. Standartlar gətirir. Məsələn, əvvəllə belə bir məsələ vardı. Banklara deyirdilər ki, hara siz kredit verin, axırda da yığın. Amma indi deyirlər ki, yox. Dollarla krediti o adama verə bilərsən ki, onun maaşı dollarla. Yoxsa verə bilməzsən. Yəni bank hətta qardaşı da olsa verə bilməz onu. Sonra tutaq ki, istehlak kreditini verirsənsə, müəyyən şərtlərə cavab verməlidir. Tutaq ki, rəsmi iş yeri olmalıdır. Əvvəllər bank Əli üzr istəyirəm. Mən biraz bəlkə də mövzumuza yayınacağıq, amma kifayət qədər maraqlı bir məsələ olduğuna görə mən istəyirəm bunu soruşum. Məsələyə bank tərəfindən baxdıq. Bəs vətəndaş tərəfindən baxanda bankların şərtlərini necə qiymətləndirirsən? Hansı ki, artıq vətəndaş da kredit götürməkdə o qədər maraqlı deyil, görünmür. Vətəndaş da kredit götürməkdə maraqlı deyil. Məsələn, 3 il əvvəllə müqayisədə bankların şərtləri yaxşıdır. Yaxşıdır. Kredit faizləri də yaxşıdır, yəni çox da artmayıbdır. Amma vətəndaşların özləri fikrində dəyişiklik baş veribdir. Əvvəllər bizə bankdan SMS gələndə ki, hörmətli istifadəçi, siz bizim bankımızdan kredit almaq hüququ əldə edirsiniz. Dərhal qaçırdıq bankdan, pulu götürürdük, bankdan çıxanda pula baxırdıq ki, biz görürsən bunu neyə niyək? Yəni belə, sonra onu qaytarmalıydıq. Yəni belə bir kredit bumu vardı, həvəslə götürürdük. Amma indi hamı belə deyə, nə vaxtsa problemlə üzləşib deyə, artıq kredit deyəndə yüz ölçüb bir biçir. Götürmək istəmir, fikirləşir ki, ev yox, mən bunu bir qədər gec eləyərəm. Vəziyyətlə bağlı adamlar daha ehtiyatlı olmağa başlayıb. Adam fikirləşir ki, birdən kredit götürdüm, sabahlar mən işdən ayrılaram, o da bu krediti necə qaytara bilərəm. Biraz mariflənmə gedib, adamlar özləri bilirlər onu. Əli, zərurət yaransa məsələyə toxunacaq. Mən ümumiyyətlə bilmək istəyirəm ki, hökumət ötən il effektiv işləyə bildi. Hökumətin işinin effektiv olmasının bir neçə göstəricisi var. Bu həm iqtisadi göstəricilərlə ölçülür, məsələn. Mən qarşında götürmüşəm Statistika Komitəsinin ki, iqtisadi artım nə qədər olubdur, hansı ayrı-ayrı sektorlarda necə olubdur, inflyasiya necə olubdur. Amma ən əsas məsələ əhalinin və sahibkarların gələcəyə baxışıdır. Müxtəlif ölçmə var, müxtəlif sorğular var. Əhalinin, ümumiyyətlə sahibkarların bu yaxınlarda açıqlanan hesabata görə artıq 3-də 2-si inkişafdan razı qalıblar. Fikirləşirlər ki, yəni yaxşı olacaqdır. Gələcəyə əminlik var. Amma onların böyük hissəsini narahat edən məsələlər var. Onlardan biri manatın məzənnəsinin sabit qalmayacaqdır. Onlar fikirləşirlər ki, mən planlarımı qururam, xaricdə abadanlıq sifariş eləyirəm, müqavilələr bağlayıram dollarla. Birdən sabah dollar bahalaşdı. Yəni onların narahat edən məsələdən biri odur. Hərçənd ki, dünən biz Fed az olaraq müsahibə aldıq Mərkəzi Bankın rəhbərliyindən. Onlar bildirlər ki, manatın məzənnəsində dəyişiklik olmayacaq. Bunu nəyə görə deyirəm? Bizə baxan adamlar birdən o sahibkarların narahatçılığını bölüşsələr, artıq bilsinlər ki, belədir. İkinci məsələ ondan ibarət ki, sahibkarları, ümumiyyətlə, ölkə vətəndaşları, daha çoxsa sahibkarları qanunvericilikdəki dəyişikliyin tez-tez baş verməsi narahat edir. Yəni onlar istəyirlər ki, sabit bir rejim olsun. Onlara desinlər ki, bu əməliyyatı eləsən, bu qədər vergi ödəyəcəksən. Onlar buna uyğun planlarını qururlar, sonra o dəyişir. Ya artır, ya azalır, istənalı dəyişiklik. Səncə bu dəyişiklik tez-tez mi baş verir? Dəyişiklik çox tez-tez baş verir, amma nə qədər maraqlı olsa da, indi hər dəfə də dəyişiklik doğrudan da lazım olur ki, baş verir. Təbii ki. Məsələn, indi Vergilər Nazirliyi elan eləyib, martın 21-nə qədər, sahibkarlardan təkliflər toplayır. Ki, kimin vergi ilə bağlı nə təklifi var versin. Onlar alacaqlar, sonra onu qruplaşdıracaqlar və baxacaqlar ki, hansı dəyişiklikləri qəbul eləyək. Ki, sahibkarlar daha yaxşı işləsinlər. Burada bir məsələni hökmən qeyd eləmək lazımdır. Hökumətin işinin ölçü vaidlərindən biri xarici investisiyalardır. Xarici investisiya. Yerli adamla xarici investisiyanın fərqi var. Tutaq ki, mən buradayam, evim buradadır, işim buradadır. Mən hətta xarici hansı ölkəni daha yaxşı hesab eləsəm də burada yatıracağım investisiya. Çünki mənim evim buradadır, yəni burada yaşayıram. Amma xarici investor cəlb etmək üçün daha yaxşı işləmək lazımdır. Onlarda belə bir bura bağlayan başqa bir xüsusiyyət yoxdur. Onlar ancaq baxırlar, ölkə cəlbedicidir yoxsa yox. Cəlbedicidirsə gəlirlər. Son illər bizim yanımızda çox güclü bir rəqib peyda olubdur. Bu da Gürcüstandır. Artıq, necə deyirlər, hətta yolumuzun da üstündə dayanıbdır. Qərbdən gələndə Gürcüstandan keçib gəlməli. Yəni bizdə şərait elə olmalıdır ki, investor Gürcüstanda dayanmayıb bura gəlsin. Təbii. Ona görə də biz hökumətin... Biznes yatırımı ilə bağlı Gürcüstanla Azərbaycanın ən ciddi müqayisə olunursa, ən ciddi fərqi nədir? Bir sıra fərqlər var. Məsələn, bizdə Azərbaycanda ölkədən valyutanın çıxarılmasına müəyyən məhdudiyyət qoyulub, qadağa qoyulubdur və bu izah olunmalıdır. Gürcüstanda bu yoxdur. Əsas fərqlərdən biri ondan ibarətdir. Yəni, bura ölkəyə pul gətirən adam bilir ki, istənilən vaxt apara biləcəkdir.
Bizdə isə, yəni qayda var, ona görə bir məsələ var. İkinci əsas məsələlərdən biri ondadır ki, bizdə xarici əməliyyatlar aparanda, kartla aparanda, o vergə cəlb olunur. Məsələn, kobot desək də biz öz işimizə istifadə edirik. Hansısa alqı-satqı eləyəndə, internet vasitəsində, yaxud da Facebookda reklam məsələləri eləyəndə, bir əməliyyat aparanda ondan faiz tutulur. İndi çoxları nəyindir? Gedirlər Gürcüstana, Gürcüstana baxın. Gürcüstan banklarında kart açırlar, pulu da orada yatırırlar, gəlirlər burada və Gürcüstan kartlarından əməliyyatlar aparırlar. Yəni onda həm bundan Gürcüstan bankı qazanır, onun dövriyyəsi artır. Bizdən olsa da vergi ödəmir. Yəni bəzi məsələlər var ki, biz hökmən baxmayaraq. Sonra bu yaxınlarda Gürcüstan sadələşdirilmiş vergini 1%-ə indirdi. 1%-ə indirdi. Bizdə sadələşdirilmiş vergi ona qədər onlarda 5% idi. Bizdə ondan aşağı idi. Bizdə Bakıda 4% idi, regionlarda 2% idi. Amma o artıq 1%-ə indirdi ki, o məsələdə də artıq kiçik sahibkarlara da imkan vermir ki, çıxsınlar ölkədən, deyir, hamısı gəlsin bura. Özdəki orada bir hədd var, sahibkarlığa, kiçik sadələşmiş vergiyə düşmək üçün müəyyən bir məbləğ var. Bizdə o məbləğ yuxarı idi. Yəni ora düşmək olmurdu? Yox, bizdə yuxarı idi, necə? Yaxşıdır yuxarı olmağı. Yəni, illik 200 min manata qədər dövriyən varsa sadələşmişdə ola bilirsən. Gürcüstanda bu məbləğ kiçik idi. Yəni, biraz biznesi böyüdən kimi düşürdü başqa rejimə. Gürcülər onu da aradan qaldırdılar. Qaldırdılar məbləği, dedilər ki, qoy belə olsun ki, canlı... Xırda sahibkarların inkişafı baxımından çox önəmlidir. Artıq investor yerləri yox, kiçik sahibkarlar da yığmağı var. Bu da nəyə görə bizim üçün problemdir və narahatçılıq yaradır? Çünki ölkə Gürcüstandan bilabasə sərhəddir. Bura, məsələn, Amerika deyir ki, viza ala bilməyəsən, yaxud da təyyarə lazımdır. Təbii ki. Burada 3 saata Gürcüstana gedib çatmaq olar. Ona görə də buradakı sahibkarlara yaxşı şərait yaratmaq lazımdır ki, onlar Gürcüstana getməsin. Bax, bu qədər sadədir hökumətin vəzifəsi. Hələ, səncə ən əsas hansı məsələ 2017-ci özəlliyini tapdı? Bütün sahələrdə işlər görüldü, yəni maraqlı yeniliklər idi. Əsas qeyd etmək olan sahələrdən biri turizm idi. Və ölkədən ixrac prosesinin tam sadələşdirilməsidir. Ölkədən ixrac. Yəni, qabaqlar, azərbaycanlılar ölkədən ixrac eləmək üçün çoxlu proseduradan keçirdilər. Çünki xarici ölkələrin tələbləri var. Yəni, belə deyil də, hansısa malı götürüm, gedim Avropaya. Avropada öz tələbləri var. Deyir ki, gətir görüm bunun tərkibində kimyəvi maddələr varmı? Var, yoxdur. Gətir görüm bunun əkildiyi torpaqda radiasiya varmı? Bunun ölçüləri nə qədərdir, keyfiyyəti necədir, tərkibində yağlılıq. Yəni, o qədər xırda tələblər var ki, o böyük bir problem yaradır. Təsəvvürlə, hansısa fermer, onun bir 3 hektar bağı var, orada fındıq əkir və sonra fındığa hazırlanandan sonra bütün bu sənədləri yığmalıydı. Onun heç məlumatı yoxdur belə arayışın olduğundan hələ. Bizə Azər Export portalı yaradıldı. Bu çox böyük bir dəstək olur. Bir pəncərə elədilər. Təsəvvürlən, adam gəlir bir dənə ora, orada asan xidmətin elə bir ixrac variantı. Bəli. Gəlirsən ora və bütün araçlar orada yığılır, toplanır, böyük dəstək oldu. Yəni, təşkilati məsələlər çox var. Heç onu pulla da həll eləmək olmazdı. Hətta kimsə özünə bir vəkil tapsaydı ki, get bu işləri həll elə. Yəni, bu qədər effektiv ola bilməyəcək. Heç vaxt olmazdı. Bu çox yaxşı sistematikdir, yaxşı məsləhətlər verilir. O məsələ həllini tapıb və nəticədə Azərbaycanın meyvə tərəvəzin ixracı, indi hələ ki bizim əsas məhsullar onlardır, artmağa başlayıbdır. İkinci məsələ turizmdir. Turizmlə bağlı ciddi, çox ciddi məsələlərdən biri ondan ibarət oldu ki, ümumiyyətlə, lisensiyalaşma prosesi çoxdan dayanmışdı. Turizmin obyektlərinə müdaxilələr də azaldı qat-qat. Qat-qat azaldı. Yəni, bu imkan verdi ki, adamlar, otel sahibləri, turizm şirkətləri, istirahət mərkəzinin sahibləri rahatca turistləri qəbul eləsinlər. Çünki xaricdən gələn adam cibində pul gəlir, ölkədə pul gətirir, orta hesablamalara görə hər gün ölkədə 200 dollara yaxın pul xərclənir. Amma bu nəyə pisdir? Bundan taksi sürücülərindən tutmuş, ərəb turistləri daşıyan taksi sürücülərimizə, onlardan tutmuş... Xırda köşkular qalır, hamı ölüyür, hamı qazanır bəli, təbii ki. Bəs idxalda ən ciddi məsələlərdən biri hansı oldu sizcə? İdxalda ümumiyyətlə, bu dəqiqə hökumətin əsas vəzifələrindən biri odur və olmalıdır da. İdxalı azaltmaq. İdxalda necə azaltmaq olar? Ölkədə elə bir keyfiyyətli məhsul buraxılsın ki, cəmaat xaricdən almasın onu, ölkə gətirsin. Hələ ki, bu məsələ tam həll eləmək olmur. Bəzi məhsullar yenə də xaricdən gətirilir. Təbii ki. Və yaxud yolların xam malları, burada istehsal olunanlar xaricdən gəlir. Bəli, elə mal var ki, deyirlər 100% buradadır. Amma onun baxanda ki, onun xam malı yenə xaricdən gətirilir. Əsas da elə pulu aparanı, yəni maya dəyərinə təsir edən xaricdən gətiriləndir. Bir dəfə devalvasiya olanda bizim yerli məhsul kimi tanıdığımız malların birinin qiyməti 2 dəfə artdı. Biz onlara əlaqə saxladıq ki, siz niyə artırdınız qiyməti də? Axı siz devalvasiya xaricdən gəlmirsiniz, siz buradasınız. Deyirlər, yox, müəllim, biz xam malını elə demək olar ki, hamısını xaricdən alırıq. Burada ancaq bunu qablaşdırırıq. Yəni, üzə çıxdı ki, bunlar belə. Əslində qablaşdırırıq. Yəni, bu məsələlər əlini tapmalıdır. Əsas məsələlərdən biri onlar və düzdür. Hökumət indi nə eləmək istəyir? Həm ölkədə bu məhsullara
kimsə istehsal eləmək istəyirsə, ixrac yönümlü və daxili bazarın qorunması üçün həmin adamlara kredit verir. Tutaq ki, kimsə gedir avtomobil salonu açır, kimsə də gedir tutaq ki, taxıl zəmisi açmaq istəyir. Taxıl zəmisində taxıl əkinlə başlamaq. Ona daha çox kredit verir və ona daha isti münasibət bəsləyir ki, maraqlı olsun. Həm də xaricdən gələn eyni mallara vergiləri artırmağa başlayır. O məcburi xarakter daşıyır. Çünki bəli, yerli sektoru gücləndirmək istəyir. Rusiyadan gələn araq da tutaq ki 10 manat idi. Azərbaycandan gələn araq da 10 manat idi. Biz baxırıq ki bunda adamlar işləyir, maaş alır, bu vergi verir. Rusiyadan gələn adamdan bir dənə onun gətirən faydalanır. Bəli, bəli. Onlar haqsız vergilərini ona görə artırdılar. Siqaret üçün də artırdılar, araq üçün də artırdılar. Kənardan gələnlər üçün, ixal üçün, bəli. İstehsal məsələlərlə danışmışdıq. Onlar çox alqışladılar hökumətin bu qərarını. Dedilər ki, biz çox razı qaldıq. Əli, toxundun, elə bir şey, mən də istəyirəm onu, səhvdə toxundu daha doğrusu, aqrar məsələsində. Dövlət başımız, təbii ki, aqrar sektorunun inkişafı ilə bağlı xüsusi göstərişlər verib, regionlara şəxsən özü gedir, pambasılığın, taxılçılığın inkişafı ilə bağlı müşavirələr keçirir. Konkret olaraq, özüm də demişkən, kreditlər ayrılır yerli sahibkarlara. Aqrar sektora nəzər salsaq 2017-ci ili digər illərlə müqayisədə əsaslı şəkildə fərqləndirən nələr var? Biz əmlak bazarını izləyirik. Azərbaycanda aparılan əmlak ilə bağlı aparılan əməliyyatların yarısı torpaqların payına düşür. Əhali sürətlə öz torpaqlarını sənədləşdirir. Yəni Azərbaycan aqrar ölkədir əslində. Aqrar ölkə nə mənada? Bizim kənd təsərrüfatımız var. Amma bizim ümumiyyətlə ölkənin ərazisi o qədər də böyük deyil. Məsələn, biz Özbəkistandakı qədər pambıq sahələrimiz yoxdur. Yox, amma düzdür. Onu müqayisə edəndə, amma müqayisə edəndə Azərbaycanda əkinə yararlı sahələr digər sahələrdən daha çoxdur. Düzdür, hə, deyilmi? Bəli, bəli, çoxdur ondan. Bəli. Məsələ nədən ibarətdir? Deməli, hökumətin bu təşəbbüslərinin qarşısında adamlar artıq gördülər ki, subsidiyalar verilir, dəyişikliklər olacaq və artıq bu sahə ilə məşğul olmaq sərf edir. Adamlar başladılar bu sahə ilə məşğul olmağa. Və məşğul olmaq istəyəndə, özə təkcə, məsəl üçün, Zaqatalada yaşayan fermer demədi ki, mən başlayayım fındıq əməyə. Bakıda oturan investor dedi ki, mən gedim Zaqatalada bağ alım, başlayayım onu əkməyə. Gedəndə soruşdu ki, sənin torpağın sənədi var? Dedi ki, yoxdur, dedi, onu da sənədləşdirmək, sənlə notariusə getməliyəm. Müqavilə bağlanmalı, artıq torpaqların sənədləşdirilməsi və torpaqların əməliyyatlar başlandı. Ən maraqlı yeniliklərdən biri aqrar sahədə tədarük təşkilatının yaradılmasıdır. Gözəl, bəli. Ərzaq malın tədarükü. Bu nə idi? Məsələn, hökumət deyir ki, siz gedin əkin. Kredit götürün, pul verin. Mən deyim ki, aha, əkdim. Sonra məndən kim alacaq bunu? Yəni, mən bilim ki, bunu sata biləcəm. Bəli. Tədarük təşkilatı yaradıldı, səhmdar cəmiyyəti yaradıldı. O, ərzaq malların tədarükü səhmdar cəmiyyəti. Hökumət ona səlahiyyət verib. Oradan deyirlər ki, nə əksəz biz alacaq. Stimullaşdırdı da artıq. Yox, deyir, nə əksəz mən alacaq. Yəni, sənin əkdiyin heç bir şey sata bilməsən, onu mən alacaq. Əli, üzr istəyirəm, hətta İranda bilə, mən maraqlanmışdım orada gedəndə, bir neçə dəfə olmuşum o ölkədə. Hətta qiymətləri soruşanda, hökumət vətəndaşdan aldığı dükançı pulu 20 qəpiyə məsələsi tümənə aldığını 19 tümənə satır, bir tümən hələ ziyanına ki, deməli sahibkar ziyana düşməsin, əlindəki mal əlində qalıb, sonra əkin torpaqlarından imtina eləməsin. Bizim bəlkə dövlətin də, dəstəyi budur, bu bəlkə səviyyədə. Bəlkə də bizim tamaşaçıların çoxu bilmir, xüsusilə fermerlər bilmir. Bizdə belə bir mexanizm var, deməli əvvəlcədən hətta avans da verirlər. Məsəl üçün, torpağın hektarına görə pullar da verirlər. Yox, o subsidiya başqadır. Subsidiya başqa. Hökumət onlara dəstək verir ki, sadəcə əksinlər. Yəni, görürsünüz, iki dənə tədbir üst-üstə var burada. Bir, amma digəri necədir? Tutaq ki, sən 3 hektar torpaqda kartof əkmisən və buradan, məsələn, 5 ton torpaq, kartof çıxacaq. Hesablayırlar ki, hə, bunu mənə satsaydın, bu eləyəcəkdir 5000 manat. Hökumət deyir ki, mən sənə onun 30%-ni verirəm, 1500 manat. Sən onu hazırla, sonra mənə verəcəksən. Amma o demək deyil, mən gedim boş torpaq sahəsini göstərim ki, mən burada kartof əkmişəm, buna mənə verir. Onlar onu yoxlayırlar, keyfiyyətini göstərməlisiniz. Hər şeyi rəsmiləşdirməlidir ki, sən bir hökumət əmin olsun ki, bu təşkilat əmin olsun ki, doğrudan da həmin o deyilən qədər hektarda əkilib və ona görə pul veriləcəkdir. Bu mühüm məsələdir. İnkişafdan söhbət gedə bilər. Bax, bu məntiqlə yanaşsaq, paytaxtımızdan rayonlara, sizdə elə statistika yoxdur mu ki, paytaxtdan rayonlara qayıdanların sayında az da olsa artım var? Açıq, biz bir il, iki il əvvəl planlar açıqlananda gözləyirdik ki, belə dəyişiklik olacaqdır. Amma hələ ki, bu proses tam baş verməyibdir. Bizim əsas, əvvəlki kimi əsas problemlərdən biri, ölkənin əsas problemlərindən biri odur ki, ölkənin bütün iqtisadiyyatı Bakıda yığışıb. Bəzən məcburi köçkünlərin Bakıda olması haqqında çox danışılır, amma elə rayonlarımız var ki, onlar heç işğal olmayıb, onların əhalisinin çoxu Bakıdadır. Bəli, bizim kəndin çoxu buradadır. Bəli. Yəni, nəyə görə? Çünki iş yerlərin zəifliyinə görə. Burada hər addımda iş yeri tapmaq olar. Düzdür, rayondakı müəssisələrə
sadələşmiş vergi üzrə güzəştlər var. Məsəl üçün, Bakıda 4% ödəyirsən sadələşim, rayonda 2% ödəyirsən. Amma hələ ki, bu proses özünü göstərmir. Biz açığı, biz sayt olaraq izləyirik, məlumatlar da veririk. Mingəçevirdə sənaye parklarının yaradılmasını gözləyirik ki, onlar həm ora əhalinin axının kömək eləyəcəkdiyi kənar gedən iş yerlərini, hələ ki, onlar yavaş-yavaş işə düşür. Rayondakı bu dəqiqə yerli işçiləri orada götürürlər deyə mən, hələ ki, Bakıdan axın yoxdur. Amma mən gözləyirəm, əgər belə iqtisadiyyat doğrudan da rəqabət şəraitində inkişaf eləyə bilsə, artım olsa, ilk növbədə sənaye müəssisələrinin Bakının ətrafına köçürülməsi baş verə bilər. Bakıdan 1 saatlıq məsafədə yerləşən rayonlar var. Orada həm maaş aşağıda, təsəvvür edin, Bakıda bir işi görmək üçün 500 manat istəyirsə səndən işçi, həmin rayonun kəndində müəssisəni açırsan, səndən 300 manat istəyir və həmin işi də görür. Yəni belə, bir saatə də Bakıya gətirmək olur. Yəni bu proses yavaş-yavaş getməlidir bölgələrə. Əli, mənim üçün maraqlıdır. Ötən illərdə müqayisədə, təbii ki, bu koordinasiya cəhətdən problemləri biz görürdük, hiss edirdik. Bu il hökumət qurumları arasında koordinasiya hansı səviyyədə oldu? 2017-ci ildə bu məsələdə biraz məsələlər düzəldi. Artıq elə sahələr var ki, o sahələrlə dolayısıyla bir neçə təşkilat məşğuldur. Onların bəzən hərəsi bir istiqamətdə iş aparırdı, hərəsi verilən tapşırıqları başqa cürə başa düşürdü, yaxud da öz korporativ maraqlarının belə də, qurumun maraqlarına görə hərəsi öz siyasətdən aparırdı. Amma indi sonradan məlum oldu ki, bu ümumi problemlərə səbəb olur. Yəni artıq başlandı ki, məsələlər həll olunmağı. Məsəl üçün, ölkədə maliyyə sabitliyi şurası yaradıldı, o ölkədə pul kredit məsələlərini artıq tənzimlədi. Hamı başa düşür ki, manatla və dollarla proseslər bağlıdır bir-birinə. Dövlət büdcəsi ilə bağlıdır, digər məsələlərlə bağlıdır. Hamısı proseslər bağlıdır. Yəni sən ölkəyə manat kütləsini bıraxıb, sonra dolların məzənnəsini sabit saxlamaq çətindir. Ona görə bu məsələ koordinasiya olunmuş şəkildə bir misallardan biri budur. Digər məsələlər asan xidmətlə bağlı, onun ətrafında baş verən proseslərdir ki, artıq o təşkilatın müxtəlif qurumlarla əlaqəsi elə quruldu ki, necə deyirlər, vətəndaşlar üçün həm ora, həm də bura getmək rahat olsun. Məsəl üçün, asan kommunal yaradıldı, asan kommunal platforma yaranıbdır, əhali buranı tanıyır və ona itimadı var, çox böyük inamı var. Ona görə bu inamdan istifadə eləmək lazımdır. Doğrudan da elə vəziyyət verəmək ki... Belə başa düşürəm ki, koordinasiyanın ən böyük yükü asanın üzərində. Həm əsas mərkəzlərdən biri odur. Bilirsiniz, bu nəyə görədir? Son illər bəzən elə vəziyyətlər yaranır ki, hökumətin yaxşı təşəbbüsləri də olanda ictimai tərəfindən bəzən düz başa düşürmür. Adamlar fikirləşir ki, bu yəqin yaxşı deyil. Ona görə də inam, etimad olan sahiyyə, həmin o təşəbbüsləri onlardan çıxması daha yaxşı ki, adamlar artıq ona inanır. Asan kommunal yaranan kimi dedilər, hə, bu yaxşıdır, əladır, hətta orada səhərdən axşama kimi növbədə də dursalar, heç bir narahatçılıq yoxdur, deyirlər ki, burada iş obyektidir. Əli, madam ki, söhbəti inam məsələsində gətirdim, ona bir məsələyə toxunmaq istəyirəm. Statistikaya bugün inam nə dərəcədədir? Mən bildiyimə görə vergi ilə bəzi yayınma hallarına görə statistik məlumatlara düşmürlər filan, elə bir şeylər var mı, necədir? Bilirsiniz necədir, elə mən deyəcədim, bu il hökumətin həll eləyəcəyi həm özünün artıq planları var, həm ümumiyyətlə, yəni biz gözləyirik ki, bula həll olunacaq. Bir neçə məsələ var, onlardan da biri məhz statistikanı qaydaya salmaq. Nə mənada, söhbət Dövlət Statistika Komitəsindən getmir. Söhbət qeydiyyata düşməyən iqtisadiyyatı qeydiyyata almaqdan gedir. Baxın, bizim bütün tamaşaçılar bilirlər, ətrafda nə qədər istehsal müəssisələri var, nə qədər satış obyektləri var ki, onlar ya qeydiyyata düşməyiblər, ya da onların dövriyyəsi tam göstərilmir. Bu çox böyük problemdir. Çox böyük problemdir. Azərbaycanda xeylən mal var ki, Azərbaycanda istehsal olunur, amma onlar türk malı adı ilə satılır. Ya da ümumiyyətlə heç bir hesabata düşmür, onlar bazarda satılır, ya digər obyektlərdə satılır. Vergidən yayınma halları. Bu, təkcə vergidən yayınma deyil. Problem başqadır. Birincisi, tox ki, məsələn, kovud götürsə, tox ki, ölkəmizə 100 dənə kostüm lazımdır bir il ərzində. Mən şirkətə kostüm gətirmək istəyirəm. Baxıram rəsmi məlumata görə ki, ölkədə 30 dənə kostüm istehsal olunur. 20-si də kənardan gətirilir. Deməli, 50 dənə kostüm var. Belə çıxır ki, 50 dənəsi boşdur yeri, gətirmək olar. Mən gedirəm, 50 dənə kostüm gətirirəm və düzürəm ki, satıb. Amma alan yoxdur. Məlum olur ki, ölkədə 100 kostüm var, 100-ünü də geyinirlər artıq. Yəni, mənim o 50 dənəsi, 50-si gizliymiş, yəni o hesabata düşməyibdir. Aydındır, aydındır. Bu birinci problem. İkinci problem ondan ibarətdir ki, bunların, indi biz kostümdən danışıb da, ərzaqdan danışandır. Ərzaq məhsulu istehsal olunursa, buna ciddi nəzarət lazımdır. Hansısa sexdə ərzaq məhsulu istehsal olunur və bu heç kəsin xəbəri yoxdursa, bu birinci vergidən yayınmadır. İkincisi, o ərzaq məhsulun keyfiyyətinə nəzarət yoxdur. Çünki biz onu qəbul edirik, sağlamlıq üçün. Deməli, üçüncü məsələ nədən ibarətdir? Hansısa bir yaxşı şirkət var, yaxşı brend var.
bir nəfər istəyir, götürür həmin o brendin adı ilə mal bıraxır. Keyfiyyətsiz təbii ki. Onu alan adam sabahsı gün əsl həmin brendin özünü də almayacaq, çünki keyfiyyətsiz görübdür. O brend ondan zərər çəkir. Yəni qeydiyyatsız iqtisadiyyat, kölgə iqtisadiyyatı deyək, onun çox böyük rolu var və o problem yaradır. Həm vergi məsələsində, həm də digər məsələlərdə. Yeri gəlmişkən, vergi məsələsində hökumət bu il, bayaq dedim, təkbər qəbul edir. Vergi ilə bağlı hökumət çox sıx çərçivənin içərisindədir. Bir tərəfdən dövlət büdcəsi dolmalıdır, vergiləri yığmalıdır sahibkədən. Digər tərəfdən elə yığılmalıdır ki, heç kəs inciməsin, çünki qonşuda Gürcüstan var. Təbii, bax, təbii, belə bir çevrənin səsində. Bəl, toxunduq. Əli, sahibkar məhkəmə çəkişməsi məsələsini istəyirəm toxunaq. Hamıza məlumdur ki, ötən illərdə, yəni dəfələrlə, ən hətta böyük mənalarda sahibkar məhkəmə çəkişmələrinin şahidi olmuşuq. 2017-ci ildə bu hansı vəziyyətdə oldu səncə? 2017-ci ildə məhkəmə mübahisələrinin sayı artdı. Səbəb? Çünki bankrotluq halları artdı. Yəni, əvvəllər tutaq ki, hansı bir şirkət sabit işləyirdi, o mənim pulumu, hansısa partner şirkətim tutaq ki, bizim pulumuzu tutaq ki, bir ay ləngidən də. Mən bilirdim ki, adamın sadəcə müvəqqəti haldır, həll eləyəcək problemlərini. Amma indi bir ay ləngidən də mən rahat olaram, ona soruşuram ki, nə problem var? Çünki bilirəm ki, ola bilər sifarişi yoxdur, pulu yoxdur. Ona görə də artıq məhkəmə mübahisələri başlayıb deyib, biri bankrot olur, digəri verilən sifarişi yerinə yetirmir. Xüsusilə devalvasiyadan sonra hansı ki, partner şirkətlər vardı, bir-birlərinə dollarla ya manatla borcu vardı, onlar arasında problemlər yaranmağa başladı. Siz çox vacib məsələ toxundunuz. Məhkəmə sahəsi hökumətin bu dəqiqə islahat aparacağı əsas sahələrdən biridir. Özə təkcə məhkəmə yox ki, bunun qərarları doğru olsun. Həm də məhkəmə qərarlarının icrası prosesi. Çünki bəzən olur qərar olur, düzgün qərardır, amma o icra olunmur. Ya da o qədər gecə icra olunur ki, o proses ləngiyir. Ölkəyə sahib qərarı, investorları cəlb eləmək üçün əsas yollardan biri onlar üçün yaxşı məhkəmə vəd eləməkdir. Bizim məhkəmələr, hələ ki bu sahədə problemlər var, ciddi problemlər var. Biz əsrin müqabiləsini xatırlayaq. Neft şirkətləri ölkəyə niyə belə axın elədi? Onlar təkcə neftə görə gəlmədilər. Hökumət onlar üçün ayrıca hüquq rejimi yaratdı. Onlara dedi ki, bizim sizinlə olan bütün mübahisələrimizə London məhkəməsindən baxılacaq, xarici məhkəmədə baxılacaq, sizin inandığınız yerdə baxılacaq. Onlar da dedilər ki, bizə yaxşıdır bu məsələ. Gedək yatıraq, çünki bilirlər ki, bir problem olsa baxacaq. İndiki digər sahələri istəyiriksə, orada da onların inandığı məhkəmə olmalıdır. Məsələn, Ələtdə azad iqtisadi zona yaradılır. Hökumət oradakı hüquqi rejimin yaradılması ilə bağlı Valeh Ələsgərovun sədrliyi ilə qrup yaradıbdır. Valeh Ələsgərov o vaxt neft müqavilələrinin hazırlanmasına iştirak edibdir, o hüquqi rejimi. Həmin oxşar rejimi azad iqtisadi zonlara gələnlər üçün də yaradacaq ki, həmin azad iqtisadi zonaya investorlar gəlsinlər. Sonra bizim öz sahibkarlarımız. Onlar məhkəmədən razı qalmadılar. Onlar bilmədilər ki, mən tutaq ki, sizinlə müqavilə bağlamışıqsa, müqavilə pozulsa, məhkəmə məni gözləyəcəkdir. Özə təkcə gözləyəcək yox, vaxtında gözləyəcəkdir. Məsələn, bir il məhkəmə çəkişməsi eləməyəcəklər. Bu yaxınlarda bir dəyişiklik oldu. Əgər mübahisə məbləği 2000 manatdan yuxarı deyilsə, apellyasiya iddiası vermək qadağan olunur. Yəni, bunun özü boş yerə uzadılmasının qarşısını alır prosesi. Bəli, bəli, bəli. Yəni, əsas məsələdən biri məhkəmə olacaqdır. Əli, maraqlıdır. 2018-ci ildən nə gözləyirik? 2018-ci ildə keçən ildən əslində başladı. Hələ hətta 2016-cı ildən başladı bu proses. Post-neft dövrü. Hökumət onu post-neft dövrü adlandırır. Maksimum çalışıdakı neft gəlirləri bizim büdcədə və iqtisadiyyatda rol oynamasın. Hərçənd ki, bu dəqiqə çox böyük rola malikdir. Həm vergi ödəmələrində, həm də ölkədən ixracda. Ölkədən ixracın 96% neft, qaz, neft məhsullarının payına düşür. Təsəvvürsüz nə qədər böyük rəqəmdir, nə qədər biz neftdən asılıyıq. Yəni, nə qədər deyilsə ki, inkişaf edir, hələ ki, bu inkişafın yavaş-yavaş müddət lazım ki, getməsi. 2018-ci ildə bəzi məsələlər artıq nəticəsini verməlidir. Sənaye zonaları, yeni müəssisələrin açılması gözlənilir. O cümlədə Neftçalada gözlənilir, Mingəçevirdə gözlənilir. Bunlar həm ölkənin daxili bazarının lazım olan mallarla təmin eləməklə yanaşı, həm də ona görə xaricdən gələn onun alternativlərini azaldacaq. Bu da ölkədən valyuta çıxarılmasının qarşısını alacaqdır. İkinci o gözlədiyimiz məsələ, bayaq dediyim yenə də məhkəmə prosesinin və vergi məsələsinin həllidir. Çünki bizim adamlar çox işdə insanlardır və ölkədə bağlıdırlar. Yəni xalq, ailə, yəni torpağa bağlı adamlardır. Onlar çox da narazı qalmasalar, gedən deyirlər heç yerə. Təbii, əlbəttə ki. Ona görə də onların yaxşı məhkəmə qorunması olmalıdır. Onlar hiss eləməlidir ki, hökumət bunların hüquqlarını qoruyacaqdır. Hər tərəfi qoruyacaqdır. O vergi məsələləri həllini tapmalıdır. Bir də ki, biz
çox sərt əmək qanunvericiliyinin çox sərtləşəcəyini gözləyirik. Burada bizim tamaşaçılarımız da bunu bilsələr yaxşı olar. Yəni qorxuzursan. Xidmətim yox, yəni bu qanunla biz həmişə xaricdən danışanda deyirik ki, orada hər şey qanunludur. Biz özümüz qanuna da hazır olmalıyıq. Təşəkkür edirəm əli. Təşəkkür edirəm. Çox sağ ol ətraflı izahat üçün. Bir daha xatırladım ki, qonağımız Fed Az saytının redaktoru Əli Əhmədov idi. O bizimlə hökumətin hesabatını və bizi maraqlandıran digər iqtisadi məsələləri müzakirə etdi. Sağ olun, görüşərik. Sağlıq olsun.